Avropanın kənd təsərrüfatı sektorundakı böhrana etiraz edən İspanyalı fermerlər artıq ikinci gündür traktorlarla ölkə boyu yolları bağlayıblar. Təhlükəsizlik qüvvələri 12 aksiya iştirakçısını saxlayıb. Onlardan 6-sı Granada, biri Leon əyalətlərində, digəri isə Navarra'da həbs edilib. Etirazlarla bağlı 733 inzibati işin başlandığı bildirilir. Həmkarlar İttifaqı aksiyaları yaxın bir neçə gün davam etdirməyə çağırıb. Parlamentdə çıxış edən Başnazir Pedro Sanchez fermerlərə kömək ediləcəyini, onların tələblərinin Avropa İttifaqı səviyyəsində müzakirəyə çıxarılacağını vəd edib.